Salam əziz izləyicilər, kanalımıza xoş gəldiniz. Mən bugün sizinlə qırmızı soğan turşusunu paylaşacağım hazırlamaq qaydasını. Ona görə 2 kilogram qırmızı soğan almışam, soyulmuşam, qoymuşam hazır. İndi yuyuruq, sudan keçirdirik. İndi turşuların qutaran vaxtıdır, ona görə lazım olan yeməklərdə istifadə eləmək üçün belə də hazırladıq. Sizinlə də paylaşaq. 2 hissədən ibarət doğramışam. Birin fal-fal doğranıb, biri də 2 yeri bölmüşük. Bu fal-fal olan biraz gec hazır olur, amma o birisi açıq olduğuna tez duz tez keçir canına. Onu da belə doğrayırıq. Hazır da doğranmışıq. Belə bax, belə qaydada doğranır. Burada bölünmüş haldadır. Və bankalarımıza, yuyulmuş bankalarımıza, isti suyla yumuşan bankaları da yuyuruq bankamıza. Hər bankaya da 4-5 dənə yumru istiyor, atırıq. Kim istəsə az olsun, biraz da çox əlavə eləyə bilər. Paylaşdırıq, 3 bankaya yoram. Yolda qutardıq, indi hər bankamıza bir qaşıq duz əlavə edirik. Bir qaşıq pesok və yarım stəkan da hər bankamıza yarım stəkan üzüm sirkəsi mən əlavə elədim. Kimdə hansı sirkədən olsa eləyə bilər. Alma sirkəsi əlavə edə bilərsiniz. Mən belə üzüm sirkəsi əlavə elədim. Və üzərindən də qalan hissəsinə də qaynanmış su əlavə elədim. İsti-isti. İstəsəniz sirkəni çox da əlavə edə bilərsiniz. Bir dolu stəkan eləyə bilərsiniz. Mən hərəsinə yarım stəkan əlavə elədim. Ağzına qədər biraz aşağıda saxlayırsan bir barmaq. Və bankalarını bağlayırıq, ağzını beləcə qoyuruq. 3 gün qalır, yeməyə hazırdır. Bax, belə alınıb bizim indi turşumuz. Çox gözəldir. Yeməklərlə salat kimi verilir. Çox gözəldir. Hazırlaya bilərsiniz. Nuş olsun. Kanalımıza abunə olun. Əvvəlcədən təşəkkür edirəm. Siz də hazırlayın. Çox gözəldir.